لو كنت غامض عيني وتاخذني Salam kardeş. Burada yerin necədir? Qorxursan mı qaranlıq məzarında? Anam deyil, oğul deyib ağlayır. Atam da ki, dərdin can bazarında. Anam hərdən çaşıb mənim adımı Fatimə yox, İbrahimim çağırır. Sonra isə diksinib birdən-birə hönkürərək fəryad edib çığırır. İndi cənnət sakinisən, bilirəm. Allah səni kaş ki bir də yarada. Evimizə daha gələ bilmirsən. Heç olmasa, yuxuma gəl arada.